Salam, hörmətli izləyicilər. 176-cı sualdan başlayacaq. 176-cı sualda, yəni kimyəvi rabitənin oksidləşmə dərəcəsi mövzusudur bildiyimiz kimi. Benzol molekulunda kimyəvi rabitələrin yaranmasında cəmi neçə ədəd hibridləşməmiş orbital iştirak edir? Benzol molekulunun ümumi formulu yazaq. 176-cı sualda. Ümumi formul C6H6, quruluş formulunu yazdıqda isə yəni bu tinlərdə, yəni bildiyimiz kimi CH-lar, yəni olduğu kimi bilirik ki, CH-lar yerləşir. Burada da CH, burada da CH. Mən burada yəni pi rabitənin ümumi dairəni yazmıram və burada yəni ki sadəcə olaraq pi rabitələri qoyuram ki, qeyri-hibrid orbitalların sayını tapmaq rahat olsun. Çünki bilirik ki, o ümumi pi rabitə quruluşu ki var, onu əmələ gətirən delokallaşmış pi rabitə deyirik biz buna. Bu delokallaşmış pi rabitə əmələ gətirən pi rabitələrin sayı 3 ədəddir. Yəni ki, 6 pi elektronun iştirakı ilə əmələ gəlir də, yəni ki, burada. 1, 2, 3, 4, 5, 6. 6 ədəd hidrogen demək S orbitalı var ki, bunlar qeyri-hibrid orbitallardır. Yəni 6 ədəd S. 3 dənə də burada pi. 3 pi də ki, vurduqda 2-yə 6 ədəd edir. Bu da ki, 12 ədəd qeyri-hibrid orbitalın sayının olduğunu göstərir. 176-cı sual. Bu da ki, C variantına hibridləşməmiş orbitalların sayı 176-da C variantına uyğun gəlir. 177-ci suala baxırıq. 177 1 mol metal 48 qram kükürd birləşdirir. Sulfiddə metalın oksidləşmə dərəcəsini hesablayın. Demək, hər hansı bir metaldır X üzərinə demək 48 qram kükürd birləşdirir. 1 molu 1,5 birləşdirir deməkdir. Yəni ki, çünki 48-i 32-yə böldüyümüz zaman 1,5 mol edir. Yəni bu metalın 1 molu özünə 1,5 birləşdirirsə, indekslər 1,5 kimi düşəcək. Amma indekslər də bilirik ki, tam ədədlər olmalıdır. Hər ikisini 2-yə vurarıq. 2, 3, yəni ki, bunları tamlaşdırmaq üçün. Görərik, kükürdün, yəni binar birləşmələrdə, sulfidlərdə, yəni ki, oksidləşmə dərəcəsi mənfi 2-dirsə, buradakı müsbət 3 çıxmalıdır. Yəni ki, qayda üzrə, bura x qoyduğumuz zaman 2 vurulsun, x üzərinə gəlinsin, 3 vurulsun, mənfi 2 bərabərdir 0 olduğundan, x də bərabərdir 3 edəcəkdir. Burada müsbət 3. Sulfidləşmə dərəcəsi müsbət 3 edir. Bu da ki, C variantına uyğun gəlir 177-ci sualda. 178, 179, 180, bunlar 181 oxşar suallardır. Bunları özünüz həll etməyə çalışın. Əgər hansı bir sualda müəyyən qaranlıq hissələr olarsa, bizə yorumlarda bildirə bilərsiniz. Gördüyünüz kimi burada müəyyən qrafik verib 182-ci sualda. Nə deyir bizə? Deyir ki, alfa 1, alfa 2-nin və alfa 3-ün cəmi hansı birləşmədə ola bilər? Yəni ki, valent bucağı buna uyğun gəlir. Yəni, bu alfa 1, alfa 2, alfa 3-ün cəminə uyğun gəlir. Bu da ki, demək burada alfa 1 bu şəkildə verib. Bura 30 yazıbsa, alfa 1 burada 90-dan 30 çıxdıqda 60 qalacaqdır. Bu qayda üzrə alfa 2-ni tapdıqda 50, alfa 3-ü də tapdıqda görürük ki, bizə 70 verir. 150-dir bucaq. Yəni ki, alfa 1, alfa 2, alfa 3-ün cəmi 153 edəcəkdir. Bir də dəqiqləşdirə, alfa 1, 60, alfa 2, üzr istəyirəm, burada 180 edəcək. Bu, çünki alfa 1, 60-dır. 60 plus 50 plus 70, bu edəcək 180. Bu da açıq, 180 açıq bucaq deməkdir. Açıq bucaq olan birləşmə də burada SP hibridləşmə növünə aiddir. SP hibridləşmə növü də ki, CO2-də. 182-ci sualdır, CO2-yə uyğun gəlir. Çünki burada karbon atomunu gördüyümüz kimi 2 sigma rabitəsi mövcuddur. Biz də qeyd etmişdik ki, karbona 2 sigma rabitə birləşdiyi zaman, yəni ki, ən çoxu burada sigmaların sayı 2 ədəddir. 2 olduğuna görə burada karbonun hibridləşmə vəziyyəti SP olacaqdır. Yəni ki, bu da 180 dərəcə bucaq əmələ gətirir burada.
Bunun üçün də 182-ci sual B variantına uyğun gəlir. üçüncü suala baxaq. Oxşar tiplidir. Özünüz həll etməyə çalışın. 184-cü suala keçirəm. Alkinlərdə kimyəvi rabitə əmələ gəlməsində iştirak edən hibridləşməmiş orbitalların ümumi sayını müəyyən edin. Alkinlərdə kimyəvi rabitə əmələ gəlməsində iştirak edən hibridləşməmiş orbitalların ümumi sayını müəyyən etmək üçün ilk öncə CN H2N-2 düsturunu yazarıq. Mən burada ümumi riyazi qayda üzrə hesablama qaydasını deyəcəm. Yəni ki, ümumilikdə necə çıxarda bilərik bunu? Yəni ki, alkinlər üçün istənilən yerdə. Ümumi düstur bizə verirlər. Yəni ki, burada ümumi düstur qeyri-hibrid orbitalların sayı üçün 2N plus 2 çıxacaq. Bunu birbaşa hesablamamış əzbərə bilərik xüsusi cədvəllərdən. Amma ki, hesablama qaydası isə budur ki, 3 qat rabitənin olduğunu bilirik alkinin tərkibində. Yəni ki, 2 qat rabitədə 2 karbonu əhatə elədiyindən sonra, yəni N-2 sayda karbon atomu qalacaq və bu karbon atomlarının da hibridləşməsi sp3 olduğuna görə 4 hibrid orbital olacaq. Yəni sp3-ün tərkibində 4 hibrid orbital olduğunu bilirik. N-4N-8 sayda sp3 hibrid orbitalların sayı olacaq. Burada da sp və sp hibrid orbitalların sayını bunun üzərinə gəldiyimiz zaman 4 edir. Burada da 4N plus 4 alınır. 4N minus 4 alınır hibrid orbitalların sayı. Və həmçinin qeyri-hibrid orbitalların sayı isə qeyri-hibrid orbitalların sayı hidrogen atomların sayı bilirik ki, S hibrid orbitallar qeyri-hibrid orbitallar əmələ gətirir və 2 dənə pi rabitə, 2 dənə pi rabitə 2P orbitalının örtülməsi nəticəsində nəticədə 4 pi rabitə olur. P orbitalı olur. Bu da ki 2N plus 2-ni verəcək. Yəni 2N minus 2 minus 2 plus demək 4, bu da 2N plus 2 verəcəkdir. Bütün ümumi qeyri-hibrid orbitalların sayı. 184-də də bizdə istəyir hibridləşməmiş orbitalların sayı 2N plus 2, 184 C variantına uyğun gəlir. 185-ci sual alkenlərdə rabitələrin əmələ gəlməsində iştirak edən 185 alkenlər də həmin qayda üzrə tapır CN, H2N düsturu şəklində. 2N bilirik ki, qeyri-hibrid orbitallarda 2N-dir və 2 dənə karbon atomu arasında da 1 pi rabitə 2P orbitalının yanından örtülməsi nəticəsində əmələ gəlib. Bu da nəticədə 2N plus 2 edəcəkdir. 185-ci sualda D variantına uyğun gəlir. 186-cı sual 186-cı sualdadır. N sayda karbon atomu olan doymuş bir atomlu spirt molekulündə cəmi neçə sigma rabitə var? N sayda karbon atomu olan doymuş bir atomlu spirtin ümumi formulu CN H2N plus 1 O H şəklində olacaqdır və burada doymuş bir atomlu spirt molekulündə cəmi neçə sigma rabitə var? Plus 1. Hidrogen atomlarının sayı qədər bilirik ki, var. N-1 qədər də karbon atomları arasında mövcuddur. Yəni ki, N-1 karbon atomları arasında 2N plus 1 hidrogen rabitələri, hidrogen atomunun karbon atomu ilə əmələ gətirdiyi və həmçinin də O, H-ın da 2 ədəd sigma rabitəsi mövcuddur, plus 2. Topladığımız zaman 3N plus 2 alınır. 286-cı sualda A variantına uyğun gəlir bu hissədən. 186 A variantına uyğun gəlir. 187-ci suala baxaq. Burada bizdən nə istəyir? Deyir ki, N sayda karbon atomu doymuş 2 atomlu spirtin. 2 atomlu spirt deyəndə, yəni bununla yenə oxşardır. Sadəcə CN, H2N, plus 1 olmayacaqdır. OH 2 ədəd olacaqdır. Yenə N-1 sayda karbon atomları, plus 2N qədər hidrogen, bayaqları olduğu kimi. Amma OH-da bir dənəsində 2 dənə vardı, 2 dənəsində plus 4 dənə olar. 4 dənə olduğunu nəzərə alaraq, N-1, demək, 3 edəcək, 3N plus 3 edəcəkdir burada. 187, 3N plus 3, bu da ki, 187-də Y variantına, 187-də Y variantına uyğun gəlir. 188-ci sual burada nə deyir bizə? Buna baxaq.
188-dədir. Buten bir molekulunda sp2, sp3 və sp2 s orbitalların ötülməsində yaranan sigma orbitalların ümumi sayını müəyyən edin. Buten bir molekulun yazarıq 188-də. Demək, buten 1-də 2 qat rabitə 1-ci karbon atomundadır. Ümumi quruluş bu şəkildədir. Və burada bizə deyir ki, sp2, sp3 hibrid orbitalın ötülməsi nəticəsində yaranan sigma rabitə. 2 qat rabitə ətrafında olan karbon atomu bilirik ki, sp2, sp2-dir. Tək qat rabitə ətrafında olan karbon atomları sp3, sp3-dür. Buradan artıq bunları müəyyən etdik. Və bizdən də soruşur ki, sp2, s və sp3, sp2, sp3. sp2, sp3 sigma rabitənin bu olduğunu artıq görürük, bir ədəd mövcuddur bu sigma rabitə, sp3, sp2 və sp2, s orbitalların sayı isə 1, yəni ki, hidrogen atomu görürük ki, sp2-yə birləşən hidrogen atomların sayı ilə sp2, s orbitalların rabitələrin sayına bərabərdir. Bir ədəd, burada da 2 ədəd, nəticədə 3 ədəd, demək, sp2, s orbitalının ötülməsi nəticəsində yaranan sigma rabitə var. Bu da ki, bunları topladıqda 4 verir, 188-ci sual. A variantına uyğun gəlir. 189-cu suala baxaq. Burada bizdən nə tələb edir? Hansı halda verilmiş birləşmələrdə manqan, yod və xrom atomların oksidləşmə dərəcələri doğrudur? Kalium, manqan, O-dur. Kalsium daha doğrusu. Alüminium, yodat, periyodat. Turşusunun duzu, alüminyum duzu, magnezyum, xromat, magnezyum, xrom, o 2 dəfə. Bunu bu şəkildə yəni müəyyən edək. Kalsium bilirik ki, sabit valentli müsbət 2 oksidləşmə dərəcəsi, oksigen də mənfi 2, alüminyum müsbət 3, yod mənfi, oksigen mənfi 2, burada magnezyum müsbət 2, oksigen mənfi 2 olduğunu bilirik. Burada ümumi şəkildə bunları müəyyən etdikdə, bura x qoyduqda 4 vurulsun, 1 vurulsun müsbət 2, müsbət 2 edəcək. Üzərinə gəldiyimiz zaman x-i bilmirik nə qədərdir. 4-ü vurduqda mənfi 2-yə, mənfi 8 edəcək, bu 0 edər. Yəni x də burada müsbət 6 oksidləşmə dərəcəsi göstərəcəkdir. Yəni manqanın oksidləşmə dərəcəsi müsbət 6-dır. Burada yenə yodun üzərinə x qoyduqda 3-4-ün 12, 12-ni də mən yaxşı buradan başlayıb 1-i vurduq 3-ə. Müsbət 3, x-i bilmirik, amma ki, 3 dənə yod olduğunu görürük. 3 vırılsın x, 3, 4-ün 12 üzərinə mənfi 24 gəldiyimiz zaman 0 edir. Burada 3x, x bərabərdir, müsbət 7 çıxacaq, yəni ki, buradan bunu hesablaya bilərsiniz. Yəni, burada xromun üzərinə x qoyuruq. Magnezyum müsbət 2-dir, 1-i vırdım müsbət 2-yə, yəni indeksin vırdım oksidləşmə dərəcəsində müsbət 2. Topladım, 2-ni vırdım 1-ə, 1-i də vırdım 2-sə. Yəni ki, burada artıq bir 2 həm də xroma aid olduğuna görə vıraram bura. 2x, plusdakı 2, 2-nin 4, 4-ü də mənfi 2-yə vırdığımız zaman mənfi 8 edəcək. Bu da bərabər olduğu da 0-a x bərabərdir. Müsbət 3 oksidləşmə dərəcəsi göstərəcəkdir. Yəni, müsbət 6, müsbət 7, müsbət 6, müsbət 7, müsbət 3, 189 D variantına uyğun gəlir bu hissədə. 190-cı sual. 190-cı sualda oxşar tiplidir. Bunu özünüz müəyyən edin. Bir dənə burada demək, azotun atomla oksidləşmə dərəcəsi düzgün göstərilmişdir. Bəli, bunu ammonium ionunda artıq bilirsiniz ki, mənfi oksidləşmə dərəcəsi göstərir. 191-ci suala keçirəm. Buradadır 2 metil propan molekulunda neçə sigma rabitə sp3 hibrid orbitalının bir-birinin örtməsi nəticəsində sp3 hibrid orbitalının bir-birinin örtməsi hesabına yaranır. 2 metil propan deyirsəm CH3 CH3 CH2 propan CH3 2 metil propan bu şəkildədir. Yəni burada da sigma rabitələrin əmələ gəlməsi sp3 bütün karbon atomlarının hibridləşmə vəziyyətinə baxdıqda görürük ki, sp3-dür. Çünki hamısı sigma rabitə ilə birləşiblər.
bir-birinə və həmçinin də hər birinin ətrafında bütün karbon atomları sigma orbitali ilə birləşdiyinə görə bütün karbon alkanlarda ümumiyyətlə bilirik ki, karbon atomları hamısı sp3 hibridləşmə vəziyyətindədir və sigma orbitallarının sayı da ki 3 ədəddir. Yəni ki 4 dənə karbon atomu varsa, karbon, karbon və 3 dənə edəcəkdir bu hissədə. 191-də 3-ə uyğun gələcəkdir. S orbitallar 191, 3. Siz bunu öyrənib 191Y variantına uyğun gəlir. 192-ci suala baxaq. Burada deyir, butan molekulunda neçə sigma orbital sp3 hibrid orbitalın s orbitalın örtməsi hesabına yaranır. Buradakı hidrogen atomlarının sayına baxarıq. Butan deyəndə C4 H10 nəzərdə tutulur. Hidrogen atomlarının sayı elə sp3 s hibrid orbitalın örtməsinin sayına bərabər olur. Bu da ki 10 edəcəkdir. B variantına uyğun gəlir. Çünki bütün karbon atomları sp3 vəziyyətindədir. İstənilən karbon örtüldüyü zaman sp3 s əmələ gətirəcəkdir. Yəni ki hidrogen atomu ilə. Bu da B variantına 192-də uyğun gəlir. 193-cü sual. XYZ 3-cü dövr elementidir. XY ion rabitəli birləşmədir. YZ 2 polyar kovalent rabitəli birləşmədir. Buna görə XYZ-in xarici elektron təbəqəsində neçə elektron ola bilər? Demək 193-də XYZ 3-cü dövr elementləridir deyir və X ilə Y bizə deyir ki ion rabitəlidir. İon. Demək Y ilə Z isə bu polyardır. Yəni Y qeyri metaldır, Z də qeyri metaldır, amma X isə metal olduğundan burada Y ilə qeyri metal əmələ gətirə bilir. Biz də burada ümumi, yəni ki, qayda üzrə baxsaq, X ilə Y görürük ki, hər ikisi A variantında 1, 1, 2 hamısı metaldır. Əgər demək bu xarici energetik səviyyəsində 1 olarsa bu 1-ci qrupdur, hamısı metal, 2-ci qrupdur, hamısı metal. Sonra digər B variantına baxdıqda B variantı burada 193-də demək doğru cavabdır. Nəyə görə? Çünki X-i 1 götürdü, X-i 2 götürdüyümüz zaman 2-ci qrup valenti 2 olacaqdır. Y-i də 6-cı qrup götürdüyümüz zaman xarici energetik səviyyəsində 6 elektron olacaq. Bu da ki 2 tək elektronun olduğunu göstərir. Nəticədə XY ion rabitəsi əmələ gətirəcək. Z də ki 7-ci qrupda yerləşir. Y-in Z ilə əmələ gətirdiyi ion rabitə YZ2 şəklində. Çünki Y binar-binar birləşmələrində 2 valentliyi göstərə bilir. Z də ki 1 valentliyi göstərə bilir. Bu da ki 2-1 ilə 2 valentliyi göstərəcəkdir. Digər cavablarda, yəni ki buna uyğun olmayan cavablar artıq görürsünüz var. Yəni B variantı şərti ödədiyinə görə 193 B variantını seçirik. 194-cü sual oxşar tiplidir. Özünüz düşünüb həll etməyə çalışın. Ona görə 195-ci suala keçirəm burada. Hansı maddələrin kimyəvi rabitə əmələ gəlməsində metal atomunun D elektronu iştirak edir? Əlbəttə ki, burada D elementləri olan birləşmələri götürərik. Yəni natrium və maqneziyum artıq görürük ki, D elementləri deyil. Yəni ki, dövri qanun dövri sistemindən bilirik ki, natrium və maqneziyum. Burada dəmirlə xrom qalır. Dəmirlə xromun əmələ gətirdiyi demək birləşmələrdə D elektronu iştirak edəcəkdir. Bu da 3-4-də uyğun gəlir. 195-ci sual D variantı edəcəkdir. 196 oxşardır. Sadəcə etmirləri soruşur, bağları edirləri soruşurdu. 197-ci suala keçid alıram burada. Hansı sırada verilmiş hər iki birləşmədə karbon atomlarının valentliyi 4-ə, oksidləşmə dərəcəsi mənfi 1-ə bərabərdir? Valentliyi bütün üzv birləşmələrdə bildiyimiz kimi 4-dür. Burada da yəni ki, hamısında yəni 4 olduğunu bilirik, sadəcə oksidləşmə dərəcəsinə baxmaq lazımdır. 197 C variantına baxdığımız zaman karbon atomlarının C6H6-da hamısının karbon atomuna CH, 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 CH
Bu şəkildə birləşdiyini artıq bilirik quruluş formulunda. Bunda da karbon atomu bir dənə elektron hidrogendən almaqla hər birində mənfi bir oksidləşmə dərəcəsi göstərəcəkdir. Və həmçinin C2H6O2-də də bu qayda üzrədir. Yəni ki, burada indi ümumi formulu hesablasaq, C2H6O2, yəni digərləri uyğun gəlmir. Mənfi 2, indi biz bilmirik bu hansı birləşmələrə uyğun gəlir. Demək, müsbət 1 hidrogen bunların arasında müsbət olacaqdır. 2-2-nin mənfi 4, 6 müsbət karbon atomuna da burada demək, mənfi 1 oksidləşmə dərəcəsi düşəcəkdir bu birləşmədə. Bu da C variantına 197-də uyğun gələcəkdir. 198. Birləşməsində SP3, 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 SP2, SP2, SP2 orbitalın ötürməsi ilə yaranan sigma orbitalın sayı hansı halda düzgün göstərilmişdir? Gördüyümüz kimi benzol halqasını çəkib. Bu şəkildə, yəni burada. CH2, CH3. Buradakı bu karbon atomları SP3-dür. Bunu buradan artıq bilirik. Amma ki, bunun tərkibində olan bütün karbon atomlarının SP2 hibridləşmə vəziyyətində olduğunu bilirik. Və nəticədə SP2, SP2 sigma orbitallarının sayı 1, 2, 3, 4, 5, 6 ədəd edəcəkdir. Yəni ki, SP2, SP2 6 ədəd olacaqdır. Bizdən sonra soruşur SP3, SP2. Buradakı karbon atomu SP2, burada SP3 ilə əmələ gətirdiyinə görə bu sigma orbitə SP3, SP2 hibridləşməsinin ötürülməsi nəticəsində yaranır. Bir ədəd SP2, SP3, SP3-dəki bu karbon atomlarının arasındadır. Bu da 1-dir. Yəni SP3, SP3, 1, SP3, SP2, 1. Obusu isə yəni ki, SP2, SP2 isə 6 olacaqdır. C variantına 198 uyğun gəlir. 199-cu sual. Dir Y mənfi ionunda elektron formulu Argonun elektron formulu ilə eynidir. Bir Y mənfi ionunda argon 18 ilə eynidir, deyir bizə. Yəni ki, Y mənfi ionunda 18 dənə elektron olduğunu artıq bilirik. Sonra bizdən nə soruşur? Deyir ki, Y elementi X elementi ilə polar kovalent rabitəli XY birləşməsi əmələ gətirirsə, X elementi hansıdır? Y-in demək, sıra nömrəsinə uyğun olaraq, yəni ki, birdən aldıqda 18 olubsa, normal halda Y atomunun elektronlarının sayı 17 olacaqdır. Bu da ki, 1S2, 2S2, 2P6, 3S2, 3P5 şəklində olduğunu görürük və bu da ki, binar birləşmələrində, yəni ki, bir valentliyi göstərəcəkdir. Çünki P5-də bildiyimiz kimi 3 orbital var. Burada da 5 dənə elektron yerləşdirdikdə 1 dənə xarici energetik səviyyədə gördüyümüz kimi tək elektron qalır. Bu da ki, bir valentliyi göstərir. Y-dəki bu natriumla, natrium valenti 1-dir. B variantına uyğun gəlir 199-cu sualda. 200-cü sual. Elektron formulu 3S2, 3P5 olan sonluğu ilə qurtaran X atomu ilə polar kovalent rabitəli XY2 formul birləşmə əmələ etdirən bu birləşməni müəyyən edin. 3S2, 3P5 sonluğu ilə yenə bitir, deyir. Demək, bu bir valentlidir. Polar kovalent rabitəli birləşmə əmələ gətirən XY2 tiplidirsə, demək, bu Y elementinin, daha doğrusu X elementinin, bu Y atomudur, deyir. 3S2, 3P5 sonluğu ilə bitən Y-dir. Yəni ki, Y-in valenti 1-dir. X-in valenti də 2 olmalıdır ki, bu indeksinə 2 düşsün. Və özdəki qeyri-metal olmalıdır. Bu da ki, demək, burada baxdıqda, misal üçün, hidrogen 1-dir, natrium valenti 1-dir, azot 3, yəni heç bir 2-yə uyğunluğu yoxdur. Y variantında kaliumdakı bir valentli göstərir. Yalnız və yalnız C variantına 199-cu sual uyğun gəldiyini artıq buradan görə bilərik. 200-cü sualdakı bununla oxşardır. Burada bunu özünüz müəyyən etməyə çalışın. 200-cü sualı.
İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sizə bu elmdə müvəffəqiyyətlər arzu edirəm. İnşallah müvəffəq olarsınız. Nəsə videolarımızda başa düşmədiyiniz suallar olarsa bizə müraciət edin. Müəyyən ola bilər hansısa variantda yazanda və yaxud da hesablamada xırda səhvlər olar. Variantı düzgün seçə bilməyə. Yəni ki, əsas məsələlərin yolları ümid edirəm ki, düzdür. Yəni ki, bundan faydalana bilərsiniz. Əgər hər hansı bir demək belə bir hallarla rastlaşa bilərsinizsə bizə yəni ki yorumlarda geri bildirim şəklində müraciət edə bilərsiniz. Bunun üçün də sizin hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Allaha əmanət olun. İzlədiyiniz üçün təşəkkür edirəm.